Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Koronavirusa yoluxan tanınmış müğənni Seyyad Əlizadənin bacısı Seyyidə Əliyeva prezident ve birinci vitse prezident Mehriban Əliyevadan kömək istəyib. Azxəbər Dom xəbər verir ki, o müğənninin müalicəsinin nəzarətə götürülməsi üçün dövlət başçısı ve birinci xanımdan yardım istəyib. Müğənninin bacısı deyib, bütün Azərbaycanın ümid yeri olan sevimli prezidentimiz ve herkese kömək edən Mehriban xanım Əliyevadan kömək istəyirəm. Bəhram Bağırzadəni xalqa qaytaran həkimlər Seyyadı da qaytarsınlar. Ümid yerim sizsiniz, bizə kömək edin, qeyd edək ki, koronavirusa yoluxan müğənninin vəziyyəti ağırlaşıb. Həmin video müraciəti təqdim edirik.